Salamlar, hər birinizi salamlayıram. Mən biyoloji müəllimi Çinarə. Bugün sizlərlə bir yerdə mənim özümün yazdığım 3 ədəd situasiya sualını işləyəcək. Yəni, əslində bu video abituriyentlər üçün çəkiləcək, amma istəyən müəllimi yoldaşlarımız da həm özlərini inkişaf etdirmək üçün, həm uşaqlarını işlətmək üçün bu suallarla tanış ola bilərlər. Elə isə vaxt itirmədən başlayaq birinci sualımızda. Deməli, sual 1. Bütün suallarda müəllim qismində öz adımı yazmışam. Sual 1. Çinarə müəllim biyoloji dərsində aşağıdakı qida torunun şəklini lövhədən asmışdır. Bu qida torunda hansı canlı atomların cansız təbiətdən canlı təbiətinə axını təmin edir? Deməli, uşaqlar, bir var qida zənciri, bir var qida toru. Qida zənciri nədir, qida toru nədir? Qida zənciri daha primitiv anlayışdır, qida toru daha mürəkkəb anlayışdır. Məsəl üçün, burada, məsəl, ikinci suala baxaq, sonra birə qayıdarıq. İkinci sualda deyir ki, bu qida toruna əsasən 5 halqadan ibarət olan qida zənciri qurun. Bilirsiniz ki, qida zənciri 4-5 halqadan ibarət ola bilər. 3 halqadan da ibarət ola bilər, 4-5 halqadan da ibarət ola bilər. Bir halqadan digərinə keçəndə enerjinin 5 ya da 20% keçid edir. Deməli, 80 ya da 95% itki şəklində gedir. Ona görə də halqa sayı 4-5-dən çox olmur ki, da itməyə heç nə qalmır. 4-5 halqaya qədər itə-itə enerji gedir onsuz da. 4-5 halqadan çox olmayacaq. Deməli, biz 5 halqadan ibarət qurmalıyıq. Məsələn, 1-ci, 2-ci, 3, 4 və 5-ci halqa. Hər zaman 1-ci halqa produsent olmalıdır. Produsent nədir? Produsentlər var, konsumentlər var və redusentlər var. Produsentlər fotosintez yolu ilə, daha dəqiq isə avtotrof yolu ilə qidalanan canlılar produsentlərdir. Və quru, yəni belə deyək, quru biogenozu götürsək, biz burada produsent olaraq qəbul etməliyik. Məsələn, şəkildə ot bitkisini götürəcəksiniz. Deməli, burada istənilən qida zənciri ot ilə başlayacaq, produsentlə. Doğrudan da ox otdan başlayıb gedir. İkinci yerdə nə dura bilər? Ot yeyən bir heyvan dura bilər. Məsəl üçün, burada göstərilən sincab, quş, tırtıl ya da kəpənək. Yəni, birinci yerdə produsent durdu, ikinci yerdə konsument durdu. Özdə hansı konsument? Birinci konsument. Konsumentlər heterotrof yolu ilə qidalanan canlılardır. Ot yeyən konsumentlər birinci konsumentlərdir. Ət yeyən konsumentlər ikinci konsumentlərdir. Üçüncü konsumentlər də ət yeyə bilir. Üçüncü konsumentlər adətən yırtıcılar olur. Hər şeydə yeyə bilərlər. Ət də yeyə bilər, ot da yeyə bilər. Yəni, bu cür davam edə bilərlər. Birinci konsument, sonra gələcək ikinci konsument, sonra gələcək üçüncü konsument və dördüncü konsument. Mənim ekoloji ilə bağlı YouTube-da dərsim yoxdur, təəssüf ki. Amma bilirsiniz ki, qismət olsa bu yaxınlarda bütöv biyoloji kursunun izahları sizin ixtiyarınızda olacaq və çox kiçik bir məbləğ qarşısında siz bunları əldə etmiş olacaqsınız. Bu dərslərin içərisində həm dərs izahları olacaq, həm test izahları olacaq, həm də şifahi sorğu sualları olacaq. Deməli, birinci yerdə ot durdu, sonra nə gələ bilər? Birinci konsument nə ola bilər? Məsəl üçün, bu otu yeyən quş yazaq. Quş. Sonra ola bilər, quşu yeyən ilan. Və sonra da qartalından geçinlaşır. Deməli, mənə deyir ki, 5 halqalı qur. Mən isə 4 halqada kifayətləndim. Bu istiqamətdə gedə bilmərəm. Baxın, ot, quş, ilan, qartal. 4 halqayla qurtardım. Fikir versəniz, 3 halqayla qura bilərəm. Məsəl üçün, ot, quş, tülkü. Ot, sincab, tülkü. 3 halqayla geçinlaşdı. 4 halqayla göstərdik. 5 halqa olar mı? Olar. Məsələn, ot, tırtıl, tırtıldan ox, quş, ilan, qartal ya da ox, tırtıl, qurbağa, ilan, qartal ya da ot, kəpənək, qurbağa, ilan, qartal. Yenə 5 dənə oldu. Başqa 3 dənə qura bilərik, qura bilərik. Ot, quş, qartal. Görürsünüz mü, nə tez qurtardı? Ot, tırtıl, quş, tülkü. 4 halqa oldu. İndi 5 halqa istəyirsə belə yaza bilərəm. Ot, tırtıl, quş, ilan, qartal. Başqasını yaza bilərəm, yaza bilərəm. Ot, tırtıl, kəpənək, qurbağa,
Üzr istəyirəm, tırtıldan sonra kəpənək yazmışam deyə gəl. Səhv getdi. Tırtıldan sonra qurbağa olmalıydı. Çünki tırtıldan sonra qurbağaya ox var. Qurbağa, ilan, həm də kəpənək niyə öz tırtılını yesin ki? Və qartal. Bu istiqamətdə gedə bilər. Beş halqalı. Bu qida zənciridir. Qida toru isə tamamilə qarışıq qida zəncirlərdir. Məsələn, burada 3 halqalı qida zənciri var, burada 3 halqalı qida zənciri var, burada 5 halqalı qida zənciri var. Belə getsə 4 halqalı. Bütün bu qida zəncirləri hamısı bir yerdə qida torunu əmələ gətirir. Və bu qida torunda canlı atomu cansız təbiətdən, daha doğrusu atomu cansız təbiətdən canlının içərisinə ötürən produsentlər olur. Produsentlər torpaqdan, cansız təbiətdən atomları ötürür canlı təbiətin içərisinə. Siz burada ya produsent yazacaqsınız, ya da imeyinin bu qida toru deyirsə, otu götürəcəksiniz. Yarpaq yazmayın, ot yazın burada. Reducentlər isə nədir? Dedi ya, produsent var, konsument var, reducent var. Reducentlər isə mən öldüm, mən torpağa qarışdıracaq. Tülkü öldü, tülkün torpağa qarışdıracaq. Bitki öldü, bitkin torpağa qarışdıracaq. Bunlar bakteriyalar və bəzi göbələklərdir. Yəni canlı parçalayır, üzv maddəni parçalayır, torpağa qədər yeritmiş olur. Yəni canlını cansız təbiətə salan reducent də cansız təbiətdən canlı təbiətə axını təmin edən produsentdir. Üçüncü sualda isə deyir ki, ot, sərçə ya da quş, nə deyirsiniz deyin, tülkü qida zənciri verilib. Yəni, 3 halqalı qida zənciri. Bax, bunu verib. Göstərək. Bunu verib. Bax. Deyir ki, burada produsentin, yəni otun sahib olduğu enerji en kilocol olarsa, tülkü hüceyrələrin qurulmasına maksimum nə qədər enerji sərf olunur. Keçid ya 5%-dir, ya da 20%-dir. Keçid 20%-dirsə maksimaldır. 20% nə deməkdir? 20%-dirsə, yəni 5-də 1-dirsə. O zaman eyni vuracaqsınız 5-də 1-ə. Sərçənin tərkibində olacaq en böl 5 kilocol. Amma məndən tülkünü istəyir də. Tülkünü tapmaq üçün sərçənin tərkibindəki enerjini təzədən 5-də 1-ə vuracaqsınız. N böl 25 tapacaqsınız. Cavab N böl 25 kilojoul. Bu situasiya 1-in 3 dənə sualının izahıydı. Keçək indi situasiya 2-yə. Siz nə edirsiniz? Hər zaman kimi videonu saxlayırsınız, özünüz həll edirsiniz, sonra mənim izahımdan üst-üstə baxırsınız görək alınır yoxsa alınmır. Situasiya 2. Yenə baş qəhrəman mənim Çinarə müəllim biologiya dərsində əlamətləri, allel genləri, Mendel qanunlarını izah edərkən lövhədə aşağıdakı şəkli asmışdır. Bunu asmışam. O verdiyi bütün məlumatları tam dominantlıq şəraitində və genlərin sərbəst paylanması şərti daxilində izah edib. Yəni, qeyri-tam dominantlıq yoxdur, Morgan qanunları keçərli deyil. Bu əsasən sualları cavablandırın. Deməli, bu işarı tam oxuya biləcəm mi buranı görək? Deməli, burada verilən əlamətlərə baxırıq. Dominant əlamətlər, çəhrayı rəngi tam dominantlıqdır. Yəni, ağınız ətirli tütün bitkisində, ətirli gecə çiçəyi bitkisində daha doğrusu olan geri tam dominantlığa getməsin. Burada tam dominantlıqda dominant çəhrayı əlamət. Məsəl üçün, bunu işarə edək. İstənilən hərflərdən istifadə edə bilərsiniz. Məsələn, toxumun rəngi sarı rəng, böyük yayla, yaşıl rəng, kiçik yayla. Forması hamar böyük beynə, çünki dominantdır. Qırışıq, kiçik beylə, çiçəyin rəngi, məsələn, böyük C ilə çəhraylıq bildirilsin, kiçik C ilə ağlıq bildirilsin, bitkinin hündürlüyü də, məsələn, böyük Y ilə hündürlük bildirilsin, kiçik Y ilə qısalıq bildirilsin. Çəhray çiçəkli qısa gövdəli sarı qırışıq toxumların genotipini yazmalıyıq. Çəhray çiçəklidirsə, bu ya böyük ya böyük olacaq, ya böyük ya kiçik olacaq. Qısa gövdəlidirsə, gövdənin qısa olmasını kiçik Y ilə işarə eləmişdim və resesiv əlamətdir. Resesiv isə kiçik Y, kiçik Y olmalıdır. Uşaqlar, əgər mənim genetika dərslərimi izləmişsinizsə, orada 15-dən çox video var və 3 dəfə olaraq genetikanın bu izahlarını verən müəllim məncə mən idim. Məndən əvvəl də deyəsən müəllim yoldaşlar var idi, amma məsələn, mənim dərslərimi daha çox sevdiniz, çox sağ olun, tərif olmasın. Yəni, onu açıb təzədən izləyə bilərsiniz. Bunların hamısını izah eləmişəm. O dərsləri izləyin, sonra gəlin bu situasiya suallarını işləyin. Bacarsan burada linkini qoyaram, oradan daxil olub izləyərsiniz.
Qısa gövdəli deyirsə, bu avtomatik kiçik-kiçik olacaq. Çünki qısa resesiv bir xüsusiyyətdir və resesiv xüsusiyyət hər iki resesiv gen bir arada olduqda üzə çıxır. Sarı, uşaqlar bir dəqiqə, çəhrəyini mən C ilə işarə eləmişdim. Bir dəqiqə, çəhrəyi çiçəkli, böyükcə, böyükcə də çəhrəyidir, böyükcə, kiçikcə də çəhrəyidir. Tam dominantlı olduğu üçün qısa gövdəli, kiçik ye, kiçik ye, qısa gövdədir. Sarı, sarı böyük ya, böyük ya da ola bilər, böyük ya, kiçik ya da ola bilər. Qırışıq isə kiçik B, kiçik B olacaq. Kiçik B, kiçik B. Belə də yaza bilərsiniz. Bunu belə də yaza bilərsiniz. Böyük isə böyük isə, kiçik y kiçik y, böyük y kiçik y, kiçik b kiçik b və yaxud da ki böyük isə kiçik isə, kiçik y kiçik y, böyük y böyük y, kiçik b kiçik b. Dediyimiz bu fenotipin bu cür genotip yazılış forması ola bilər. İkinci sual, ağ çiçəkli, hündür gövdəli, yaşıl hamar toxumlu bitki neçə sort qamət verə bilər? Ağ çiçəklidirsə kiçisi kiçisidir. Mən niyə belə səliqəsiz yazıram bugün? Hə, ağ çiçəklidirsə, kiçisi kiçisi. Hündür gövdəlidirsə, ya böyük y, böyük y olacaq. Ya da böyük y, kiçik y olacaq. Yaşıldırsa, kiçiyə kiçiyə. Hamardırsa, ya böyük b, böyük b, ya da böyük b, kiçik b olacaq. Bunun tərsinəsini də yaza bilərsiniz. Kiçiksə, kiçiksə. Yox, tərsinəsini yazsaq. Hə, yaza bilərik. Böyük y, kiçik y, kiçik a, kiçik a, böyük b, böyük b. Düzdürmü? Kiçiksə, kiçiksə, böyük y, kiçik y, kiçik a, kiçik a. Bir dəqiqə. Böyük y yazmalıydım. Hə. Böyük b, kiçik b. Nə olursa olsun. Fikir verin, bu qaməti necə tapırdıq biz? 2 üstü kiçik yeni düsturu ilə. Kiçik yeni nə idi? Heterozigotların sayıdır. Bunların hamısı da genetik izahlarımda var. Birinci də heterozigot yoxdur. Deməli, bu bizə 2 üstü 0, yəni 2 üstü 0, 1 deməkdir. Bir sort qamət verəcək. İkinci də 2 dənə heterozigot var. Deməli, bu 2 üstü 2, 4 sort qamət verəcək. Üçüncü də bir dənə heterozigot var. 2 üstü 1, 2 sort qamət verəcək. Və nəhayət, çox üzr istəyirəm. Üçüncü də bir dənə heterozigot var. 2 üstü 1, 2 sort qamət verəcək. Yəni, bu bizə ya 1 sort qamət verər, ya 2 sort, ya da 4 sort. Genotipdən asılı olaraq. Situasiyada heç vaxt sizə bu qədər çox düşməz ha. Dördünü də tap deyə düşməz. Biri düşər. Məsələn, şərtdə deyər ki, ağ çiçəkli, hündür gövdəli, yaşıl hamar, homozigot. Fərqi yoxdur. Resesiv yoxsa dominant. Fərqi yoxdur. O zaman siz bunu seçəcəksiniz və bu da bizə bir sort qamət verəcək. Üçüncü bəndə baxaq. Üçüncü bənd üçün bizə bir xeyli boş vərəq lazımdır. O zaman silirəm hər şeyi. Üçüncü bənd. Çəhrayı çiçəkləri olan sarı toxumlu noxud bitkisi ilə hər iki əlamətə görə heterozigotdur. Biri dişi olsun, biri də erkək olsun. Dişinə çəhrayı çiçəyi olan sarı toxumlu noxud götürək. Çəhrayı çiçəkdirsə, bu böyüksə, kiçiksə olacaq. Çünki deyir ki, heterozigotdur və sarı toxumludur. Böyüyə kiçiyə olacaq. Bunu çarpazlaşdırıram. Ağ çiçəkli, yaşıl toxumlu, ağ çiçəkli, yaşıl toxumlu bitki ilə. Mən burada bu hərfləri götürdüm. Siz başqa hərf götürə bilərsiniz. Bu çarpazlaşmada neçə fenotip alınır? Dərslərimi izləmişsinizsə bunu bilirsiniz ki, pennetə ehtiyac yoxdur. Qura bilərsinizsə burada 4 xanalı pennet olacaq. Amma ən gözəli mənə elə gəlir ki, C-ləri bir çarpazlaşdırmaqdır. Burada alınır böyüksə, kiçiksə, kiçiksə, kiçiksə. Fenotip 2. Və A-larda bir çarpazlaşdırmaqdır. Burada da alınır yenə fenotip 2. Fenotip olacaq 2 vur 2, 4 dənə fenotip olacaq. Pennet qura bilərsiniz mi? Pennet qura bilərsiniz. Bu mənə 4 sort qamət verəcək. Böyük isə böyüyə, böyük isə kiçiyə, kiçik isə böyüyə, kiçik isə kiçiyə. Bu da mənə 1 sort qamət verəcək. Kiçik isə kiçiyə. Bu çarpazlaşmadan nələr yaranacaq? Böyük isə kiçik isə böyüyə, kiçiyə. Yəni çəhrayı,
Sarı. Böyükse kiçikse kiçiyə kiçiyə. Çəhrayı yaşıl. Kiçikse kiçikse böyüyə kiçiyə. Çiçəkləri ağ. Toxumu sarı. Kiçikse kiçikse kiçiyə kiçiyə. Çiçəkləri ağ. Toxumu yaşıl. 4 dənə fenotip. Bir-bir bu fenoti yazıb hesablayınca mən sizin üçün tapdım da 4 dənə fenotip alınacaq. Və üçüncü situasiya sualımıza baxaq. Yenə Çinarə müəllim. Biologiya dərsində mövzu mədəni bitkilərin mənşə mərkəzi idi. Çinarə müəllim 6 müxtəlif bitkinin şəklini lövhədən asmışdı. Birincisi balqabaqdır və müxtəlif mədəni bitkilərin müxtəliflik mərkəzi ilə bağlı mənim yenə YouTube-da dərsim var. Yenə bacarsam linkini qoyacağam, bura baxarsınız. Amma o kurikulum kitabları yox, daha köhnə kitablar əsasında tərtib olunduğu üçün kurikulum dərsində olmayan bitki adları da görə bilərsiniz. Son dərsliyə uyğun hələ ki hazırlamamışam, bunu hazırlayıb qismət olsun yerləşdirərəm. Deməli balqabaq mərkəzi Amerika, 10% müxtəliflik mərkəzi olan mərkəzi Amerikada olur. Qarğıdalı bu da mərkəzi Amerikada olur. Zeytun 11% müxtəliflik mərkəzi olan Aralıq dənizində. Ananas təbii ki, Cənubi Amerika, yəni Ant mərkəzində. Amerika 8% müxtəliflik mənşə mərkəzidir. Limon Cənubi Asiyadadır. 33% müxtəliflik mərkəzində. Və qarpız, mənim ən sevdiyim iri gülə meyvə. Qarpız Həbəşistanda yerləşir. 4% müxtəliflik mərkəzində. Birinci sual. Şəkildə iki bitkilər neçə müxtəliflik mənşə mərkəzində oldu? Mərkəzi Amerika 1. Aralıq 2, Cənubi Amerika 3, sonra Cənubi Asiya 4 və Əbəşistan 5. 5, cavab 5-dir. 2. Ekvatorun kəsdiyi mərkəz. Ekvator bir Cənubi Asiyanı kəsir, bir də Cənubi Amerikanı kəsir. CA, iki mərkəzi kəsir. Ant mərkəzin Cənubi Amerika və Cənubi Asiyanı. Deməli, burada yerləşən bitkilər də olacaq bu şəklə əsasən. Cənubi Asiyada limon, Cənubi Amerikada ananas. Və Karpeçinko məsələləri. Bunu YouTube-da izah eləməmişəm. Yenə alınsa hazırlayıb, yükləyib izah eləyəcəm. Bir dənə hansı tapışıqlar dərsində Karpeçinkoya aid bir dənə məsələ izahım var idi. Amma belə dərs kimi yoxdur. Dövsüzlüyü Karpeçinko metodu ilə aradan qaldırılan növlər arasında hibridin tetraploid xromosomu sayı 44-dür. Bu hibrid əmələ gətirən orqanizmlərdən birinin diploid xromosom sayı 24-dürsə, növlər arasında hibrid əmələ gətirən ikinci orqanizmin spermisində neçə xromosom var? Karpeçinko deyən kimi yazırsınız. 2-nin üstə gəlir. 2-nin bərabərdir 4-inə. Məsələ şərtinə görə 4-in ibarətdir 44 xromosomdan. İkinci bitkinin diploid dəstində 24 xromosom var. Bu, məsələn, birinci bitkinin yumurta hüceyrəsi olsun, bu, ikinci bitkinin spermisi olsun. Normalda yumurta hüceyrəsi haploid olmalı idi, spermi haploid olmalı idi, zigot diploid olmalı idi. Amma dönsüzlüyü aradan qaldırmaq üçün Karpeçinko koeksin zəhərindən istifadə elədi. Yumurta hüceyrəsi ya da spermatozoid xromosomlarının haploidə düşməsinə əngəl oldu. 24 üstə gəl 2-in bərabər 44-də, 2-in bərabər 20-yə. Deməli, ikinci bitkinin diploid dəsti 20-dir. Amma ikinci bitkinin normalda bir dənə spermisi nədir? Haploiddir, N-dir. Məndən də bir dənə spermisinin xromosom sayını istəyir. Ona bərabər olacaq. Bu qədər 3 dənə situasiya sualı paylaşdım sizin üçün. Gələcək dərslərdə yenidən situasiya sualları çəkib hazırlayaram sizlər üçün. Hələ ki, 3 dənə situasiya. Hələsində 3 sual, 9 sual izahını verdim və bu suallar mənə məxsusdur. Ümid edirəm ki, izahlar və suallar sizi qane elədi. Nə sualınız olsa rəy bölməsinə yaza bilərsiniz. Mən onların izahlarını vaxt tapdığım zaman sizlərə təqdim edərəm. Bu qədər, növbəti dərslərdə görüşənə qədər. Sağ olun.